Lerik və Astara dağlarından yığılan təbii bal və arı məhsullarının sifarişi arıcı coşqun. İnfo xəbər kanalımıza xoş gəlmişsiniz. Erməni vandalları kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Ukraynada edamların həyata keçirilməsi əvvəldən Rusiya Prezidenti Vladimir Putinin planında olub. Novatorazı məlumatına görə bunu Böyük Britaniyanın Xarici Kəşfiyyat İdarəsinin MI6-nın rəhbəri Richard Moore bəyan edib. Richard Moore sosial şəbəkə vasitəsilə yaydığı açıqlamasında vurğulayıb. Biz bilirdik ki, Putin Ukraynaya müdaxilə planını öz hərbiçilərinin və kəşfiyyat xidmətinin orada məhkəməsiz edamlar həyata keçirməsini də daxil edib. Hazırda Ukraynanın azad olunmuş yaşayış məntəqələrində dinç sakinlərin edam edildiyini təsdiqləyən dəhşətli xəbərlər adamın qanını dondurur. Xatırladaq ki, 2014-cü ildə Ukraynanın Qırım yarımadasını tam, Donbas bölgəsini qismən işğal edən Rusiya, 2022-ci il fevralın 21-də bu ölkəyə qarşı yeni təcavüzə başlayıb. Fevralın 24-dən isə orada total müharibə aparır. Ukrayna xalqının və ordusunun güclü müqaviməti ilə üzləşmiş Rus qoşunları martın sonlarında bəzi məntəqələrdən, o cümlədən paytaxt Kiyev ətrafından geri çəkilmək məcburiyyətində qalıb. Azad edilən yaşayış məntəqələrində Rusların dinç Ukraynalıları kütləvi şəkildə qətlə yetirdiyi bəlli olub. Kütləvi məzarlıqlar aşkar edilib. Rusiyanın işğalçı ordusu Xersonda azərbaycanlılara qarşı qəddarlığa imza atıblar. Bu barədə jurnalist Qənimət Zahid yazıb. O bildirib ki, hadisə bir neçə gün əvvəl baş verib. Belə ki, Xersonun məşhur və nəhəng Kopaniya bazarında çalışan azərbaycanlılar Rus əskərləri tərəfindən əvvəlcə girov götürülüb. Daha sonra isə onlara işgəncə veriblər. Rus əskərləri iki gün əvvəl bu bazara baskın edərək oradakı azərbaycanlılara ayırıblar və onlara işgəncə verməyə başlayıblar. 6 saat ərzində üzü üstə yerdə saxlanılan azərbaycanlı ticarətçilərdən Rus əskərləri döyə-döyə 100 min dollara qədər pul aldıqdan sonra çıxıb gediblər. Ruslar azərbaycanlı ticarətçilərə Ukraynaya ərzaq yardımı göstərməyin cəzasıdır deyiblər. Qənimət Zahid bildirir ki, Ukraynadakı azərbaycanlılar olduqları bütün şəhərlərdə orduya və mülki əhaliyə təmənnasız ərzaq dağıdırlar və bu Rusları bərk qəzəbləndirib. Xatırladaq ki, Xersondakı Kopaniya bazarı bütün Ukraynanı meyvə tərəvəzlə təmin edən ikinci böyük ticarət mərkəzidir. Qarabağda Rusiya sülh məramlılarının nəzarətində olan ərazidə növbəti dəfə gərginlik müşahidə olunur. Baxmayaraq ki, sülh məramlı kontingentin rəhbərliyi vəziyyətə nəzarət etdiyi deyir, amma hadisələrin gedişatı başqa mətləblərdən xəbər verir. Kaspi qəzeti gündəmdəki əsas məsələ ilə bağlı geniş məqalə dərc edib. Bu məsələdən danışarkən xüsusilə 2020-ci il 10 noyabr və 2021-ci il 11 yanvar tarixində Azərbaycan-Rusiya prezidentləri və Ermənistan başnaziri tərəfindən imzalanmış üç tərəfli sənədə istinad etmək lazımdır. Çünki həmin sənədin müvafiq bəndinə əsasən Ermənistan öz hərbi birləşmələrini sülh məramları nəzarətində olan ərazidən çıxarmalı idi. Amma ötən müddət ərzində bununla bağlı real addımların atılmasını müşahidə etmirik. Əksinə bu günlərdə ermənilər Fərrux dağı və kəndi istiqamətində təxribat öyrətməyə cəhd ediblər. Hətta Ermənistandan Xankəndi istiqamətinə separatçıların gətirilməsi və onların sülh məramlıların gözü qarşısında silahlandırılması ilə bağlı görüntülər də yayılıb. Maraqlıdır ki, Ermənistan bir tərəfdən deyir ki, Azərbaycanın şərtlər əsasında sülh müqaviləsi imzalamağa hazırdır, digər tərəfdən də ordusunun tör töküntülərini qanunsuz hərbi birləşmələrini sülh məramlıları nəzarətində olan ərazidən çıxarmır. Azərbaycan ordusunun da öz suveren ərazisində apardığı dislokasiyaya görə şivən salır. Təxribatlar törətməyə cəhd göstərir. Belə bir vəziyyətdə proseslər hansı istiqamətdə və necə inkişaf edəcək? Mövzu ilə bağlı Kaspi qəzetinin açıqlamasında politoloq Zaur İbrahimli bildirdi ki, Ermənistan üç tərəfli bəyanatın 4-cü bəndinə zidd olaraq silahlı qüvvələrinin qalıqlarını bölgədən çıxartmır. İravan həmçinin sözü gedən bəyanatın 6-cı maddəsini pozaraq Laçın dəhlizi vasitəsilə hərbiçilərin bölgəyə göndərilməsini davam etdirir. Ermənistan Azərbaycanın önə sürdüyü təkliflər paketi əsasında
İki tərəfli danışıqlara başlamaqdansa, 30 ildə münaqişənin nizamlanması prosesində uğursuzluğa düçar olmuş beynəlxalq vasitəçiləri regiondan kənarda olan ölkələri vasitəçi kimi cəlb etməyə səy göstərir. Çox təəssüf ki, İrəvan yenidən 92-ci ildən 2020-ci ilə qədər davam edən nəticəsiz danışıqlar prosesinin yeni formada, lakin köhnə məzmunda bərpası davam etməsi xəttini əsas götürüb. Aşkar görünür ki, Azərbaycanın ərazi bütövlüyünü tanımağa, sərhədlərin delimitasiya və demarkasiyası işlərinə başlamağa, Ermənistanın indiki siyasi hərbi rəhbərliyinin iradəsi çatmır. Politoloq qeyd etdi ki, Azərbaycanın qalib gəldiyi 44 günlük vətən müharibəsindən sonra yaranmış yeni reallıqlar fonunda sülh sazişi üçün alternativ şərtlər qəbul edilə bilməz. Ermənistan 2020-ci il 10 noyabr 3 tərəfli bəyanatını imzalamaqla artıq bunu qəbul edib. Məhz bu şərtlərlə Ermənistanın kapitulyasiyası qəbul edilib və Rusiyanın moderatorluğu ilə danışıqların başlanmasına Azərbaycan razılıq verib. Məhz bu şərtlər regionda davamlı sülhə təminat verə bilər və bölgədə əməkdaşlıq üçün imkanlar yaradar. Ermənistanın bu mövqeyə əks siyasət yürütməsi həm də davamlı sülh əldə olunması imkanları nəldən verməsi deməkdir. Eyni zamanda belə yanaşma diktə edir ki, Azərbaycan növbəti dəfə öz imkanları hesabına Ermənistana məcbur etsin ki, 10 noyabr bəyanatının müddialarını yerinə yetirsin. Ermənistan ilk növbədə əməli olaraq xoş məramını və sülh istəyini nümayiş etdirməli, silahlı qüvvələrinin qalıqlarını və qanunsuz erməni hərbi birləşmələrini Qarabağ bölgəsindən çıxarmalı, orada məskunlaşmış ermənilər üçün əlahədə bir status tələbindən geri çəkilməlidir. Bu addımlar atıldıqdan sonra Ermənistanın gerçəkdən sülh üçün çalışdığını söyləmək təbii ki olar. Ancaq bu addımlar atılmadıqca İrəvandan səslənən bütün sülh çağırışları növbəti blef kimi dəyərləndiriləcək. İbrahimli vurğuladı ki, Ermənistan bu mövqeyindən geri çəkilməsə, Azərbaycan Beynəlxalq Birliyi tərəfindən tanınan sərhədlərə daxilində ərazi bütövlüyünün təmin olunması üçün siyasi diplomatik vasitələrdən kənar addımlar atmaq məcburiyyətində qalacaq. Ermənistan yaxın perspektivdə sülh üçün əməli addımlar atmazsa, Azərbaycanın daha sərt reaksiyası ilə üzləşəcəyi şübhəsizdir. Azərbaycan Prezidenti İlham Əliyevin bu vaxta qədər atdığı qətiyyətli və düşünülmüş addımlar erməniləri gözləyən aqibət barədə şübhə yeri qoymur. Bu addımlar Azərbaycan rəhbərliyinin qətiyyətini, xalqımızın əzmini, Azərbaycan ordusunun imkanlarını bütün dünyaya nümayiş etdirib. Ermənilərin mövqeyi dəyişməsə, Azərbaycan hərbi imkanlarından daha fəal və geniş miqyasda istifadə etməli olacaq. Bu da Ermənistan üçün yaxşı heç nə vəd etmir. Rusiya-Ukrayna müharibəsi hələ də bütün şiddəti ilə davam edir, nəticəsi bəlli deyil. Öyrənilən dərslər haqqında qəti mühakimə yürütmək çox tezdir. Ancaq bugünə qədər gördüyümüz müharibənin gələcəyi ilə bağlı hərbi dairələrdə davam edən müzakirələrə xüsusən də tankın quru müharibəsinin kralı kimi 80 ili padişahlığını davam etdirə bilməyəcəyinə dair yeni sübutlar təqdim edir. Bir tərəfdən gördüklərimiz ABŞ-ın Milli Təhlükəsizlik Müşaviri Mick Master'in 2017-ci il Milli Təhlükəsizlik Strategiyası və Müdafiə Naziri Jim Mattis'in 2018-ci il Milli Müdafiə Strategiyasının əldə etdiyi qərarı təsdiqləyir. Hər ikisində hazırda ABŞ-ın milli təhlükəsizliyində əsas narahatlığın terrorizm deyil, dövlətlərarası strateji rəqabət olduğu qeyd olunur və hər iki sənəd düzgün şəkildə Rusiyadan yaxınlaşan təhlükəyə yönəldilib. ABŞ milli təhlükəsizlik strategiyasının qeyd edildiyi kimi, Rusiya böyük güc statusunu bərpa etməyə və sərhədləri yaxınlığında təsir dairələri yaratmağa çalışır. ABŞ milli strategiyasındakı bu dəyişiklik ordunu adi, böyük birliklərdən ibarət olan zirehli əməliyyatları iki qat azaltmağa təşviq etdi. Dəniz piyadaları korpusu sakit okeanın qərbində Çin gəmiləri və təyyarələrinə meydan oxuyacaq. Prototip raketlərdən istifadə strategiyasına diqqət yetirmək üçün tanklardan imtina etdi. Hər iki qərar Ukraynadakı hadisələrə müəyyən dərəcədə bəraət qazandıra bilər. Rusların çoxlu sayda tank və zirehli texnikadan istifadə edərək hücuma keçməsi onların döyüş meydanındakı əhəmiyyətini bir daha vurğuluyor. Lakin Ruslar həm də Amerika istehsalı Javelin və Britaniyanın Nilav kimi güclü tank əleyhinə raketləri ilə silahlanmış Ukrayna qoşunları qarşısında dağıdıcı texnika itkilərinə məruz qalıblar. 4 ildir dediyimiz pik həddinə çatdı.
və biz tezliklə Qarabağı itirəcəyik. Sonra Ermənistanı və dövlətçiliyimizi, himnimizi və kirbimizi itirəcəyik. Bunu bugün aprelin 3-də Nüsema açıqlamasında parlamentin Ermənistan fraksiyasından olan deputatı dirçələn Ermənistan partiyasının lideri Vahe Akopyan deyib. Biz həyəcan təbili çalmaq istəyirik ki, ictimaiyyətimiz artıq Qarabağ itirmək yolunda olduğumuzu başa düşsün. Bu hökumət bunun üçün aydın addımlar atır. Qarabağsız Ermənistan da olmayacaq deyə müxalifətçi siyasətçi aprelin 5-də müxalifətin keçirəcəyi mitingi şərh edərkən vurğulayıb. O, Ermənistanın başnaziri Nikol Paşinyanla Azərbaycan prezidenti İlham Əliyev arasında Brüsseldə gözlənilən görüşü də şərh edib. Mən əminəm ki, Nikol Paşinyan apardığı siyasətə uyğun olaraq Brüsseldən xalqın arxasınca daha bir sənədə imza ataraq qayıdacaq. Xatırladaq ki, bugün və yaxın günlərdə Ermənistan müxalifəti qarşıdan gələn mitinglə bağlı məlumatlandırma kampaniyaları keçirəcək.